Salam aleyküm dostlar, hər vaxtınız xeyir olsun. Bugün yeni bir video ilə sizlərin qarşısındayım. Videonun açmasında da gördüyünüz kimi bugün turnik edə bilməyənlər üçün bir neçə hərəkət göstərməyə çalışacağım. Demək olar ki, turnik fitness məşqləri arasında ən gözəl hərəkətlərdən biridir. Çünki bu hərəkət bizim bir çox əzələmizi, buna misal olaraq triceps, kürək, çiyin və s. əzələmizi inkişaf elətdirir. Amma təəssüf ki, bir çox insan turnik edə bilmir, ona görə də məndə bu videonu hazırlamaq qərarına gəldim. İki fərqli proqram hazırladım, söhbəti çox uzatmadan da ilk proqrama keçmək istəyirəm. Sadəcə olaraq sizə düşən iş videonu bəyənib, kanala abunə olaraq mənə dəstək olmaqdır ki, heç olmasa 1000 abunəyə çataq, elə isə ilk proqramı sizə göstərim. Bu proqram iki növ hərəkətdən ibarətdir. İlk hərəkətimiz turniklə əlaqəli olacaq. Sadəcə olaraq turnik edərkən ayağımızdan dəstək alaraq etməyə çalışacağıq. Hərəkəti 3 patxod 5-5 sırada etməyə çalışın və hər patxod arası 30 saniyə fasilə verin. Saniyə fasilə verdikdən sonra ikinci hərəkətə keçin. Bu hərəkətdə sizə bir ədəd 50 dəsmal lazım olacaq. Dəsmalı sizə uyğun bir yerə keçirdərək hərəkəti etməyə başlayın. Bu hərəkəti də 3 patxod 5-5 sayla və hər patxod arası 30 saniyə fasilə verin. Bu proqramı edərkən çətinlik çəkirsinizsə, onda ikinci proqramı etməyə çalışın. Bu proqram da iki növ hərəkətdən ibarətdir. İlk hərəkəti edərkən sizə bir ədəd 2-3 metr uzunluğunda juqut lazım olacaq. İkinci juqutu turnikə bağlamağa çalışacaq və sonra isə ayağımızı juquta keçirərək turnik etməyə başlayacaq. Bu hərəkəti də 3 patxod 5-5 sırada və hər patxod arası 30 saniyə fasilə verin. Birinci proqramdakı kimi 30 saniyə fasilə verdikdən sonra ikinci hərəkətə keçin. Sadəcə olaraq sizə 2 ədəd oturacaq stolu və 1 ədəd 2 metr uzunluğunda dəmir turba lazım olacaq. Bu hərəkətdə 3 patxod 5-5 sırada və hər patxod arası 30 saniyə fasilə verin. Göstərdiyim proqramların hansı sizə rahat gəlirsə onu edə bilərsiniz. Həftədə ən azı 3 dəfə etdim. Bu məşqləri 2 həftə etsəniz sizə yetərincə bəs edir. 2 həftədən sonra görəcəksiniz ki, bir dəfə də olsa turnik edə bilirsiniz. Günbəgün sayını artırmağa çalışın. Əsas odur ki, turniki düzgün bir şəkildə yerinə yetirin. Beləliklə videonun sonuna gəlib çatdıq. Kimin nə sualı olarsa mənə Instagramda direktə yazaraq bildirə bilər. Video bəyənib kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Gəlin videolarda görüşənədək.